Əziz müəllimlər, mən bu günlərim sizə qəbul tükləyib sınaq birinin izahını verməyə çalışacağım. Birinci testdə vaxt itirmədən başlayaq. Hansı nümunədə sözlərdən yalnız bir ədad kimi işlənə bilir? Təbii ki, B variantı. Çünki bəli deyə ədatımız var, təsdiq bildirən ədatda. Amma xeyir deyə ədatımız yoxdur. Xeyir deyə təsdiq inkar bildirən ədatlar içərisində bəli, hə, yox, xeyir və s. deyə ədatlar keçmişik. O xeyir yox, xeyirdir. 4 hərflidir. Xeyir olanda isə əsas nitq səsi. Ona görə B variantı olacaq. İndi digər variantlar niyə olmaz? Məsələn, hə, yox, yalnız təsdiq inkar ədatıdır. D da burada yalnız biri deyir ədat kimi işlənir. Hər ikisi dini də danda mən ədat kimi işlədə bilərəm. Tək ki, barı hər ikisi ədat kimi işlənir. Ən nə ədat kimi işlənir. Doğru cavab təbii ki B variantı olacaq. 2-yə baxaq. Aşağıdakılardan hansılar həm bağlayıcı həm ədat kimi işlənir? Təbii ki C variantı olar. Gəlin digər variantlarına baxaq. Həm bağlayıcı həm ədat kimi işlənir. Tək ki barı ədat kimi işlənir. Düzdür, barını mən isim kimi götürə bilərəm, amma bağlayıcı kimi götürmək hüququmuz yoxdur. Məsələn B variantında ancaq mən həm ədat həm bağlayıcı kimi düşünə bilərəm. Ancaq yalnızdan təkcə ilə bircə ilə əvəz edəndə olur ədat, amma ilə lakin ilə əvəz edəndə olur bağlayıcı. Amma bircə yalnız ədatdır. Buna görə götürə bilmərik. Doğru cavab C variantıdır. D variantında olmaz. Məsələn nəni bağlayıcı və ədat kimi işlədə bilərəm? Deyirəm nə oxuyur, nə oynayır. Burada bağlayıcıdır. Bir də var deyirəm ki nə gözəl mənzərədə burada ədat olur. Amma ən yalnız ədat olur. Bağlayıcı kimi işləmə məqamı yoxdur. Və yaxud da E variantında D da. Danı biz bağlayıcı kimi götürə bilərik, amma dini bağlayıcı kimi götürə bilmərik. Yalnız ədatdır. Ona görə ikinci testdə doğru cavab deməli oldu C variantı. Üçüncü testdə baxaq. Cümlələrdən hansında ədat işlənməmişdir deyir. İşlənməyən B variantındadır. A bəndində yalnız sözü ədatdır. C variantında qoy sözü ədatdır. D variantında kaş sözü ədatdır. E variantında isə bir sözü ədatdır. İndi sual verərsiniz ki, ay müəllimə, C variantında niyə görə qoy sözünü ədat kimi götürdük, amma B variantında götürmədik. Əzizlərim, yadınızda qalsın. Di, qoy, gəl, gör, baxsana, görsənə bu tipli sözlər cümlənin əvvəlində gələndə ədat olur, cümlənin sonunda gələndə isə fe'l olur və ya da fe'l plus ədat olur. Məsələn, deyirəm ki, qoy oturum. Və yaxud da deyirəm ki, qoy istirahət edin. Burada qoy ədatdır. Amma desəm ki, məsələn, çantanı yerə qoy və yaxud da kitabları stolun üstünə qoy, burada qoymaq feildir. Ona görə 3-cü testdə B variantı olacaq. 4-cü testdə baxaq. Yazılışı səhv verən sözləri. Antena yox, anten olmalıdır. Bədminton yox, badminton olmalıdır. Çevrilmək yox, çevrilmək olmalıdır. İndi bəziləriniz deyəsiniz ki, ay müəllimə, bayaz deyə söz var. Bəli, bayaz, bəyaz, nə bilim, servis, servis, nikah, nikah, timli sözlərimiz var, iblis, ilbiz və s. Və bunlar yadınızda qalsın ki, paronimlərdir. Səslənməsində bir hərfə görə fərqlənir. Bayaz kiçik kitabçıya deyirik, dəftərçə kimi belə ensiklopedik kitabçıda belə deyək. Xatirələr, arzular öz əksini tapır orada görkəmli şəxsiyyətlərə məxsus. 5-ci testdə baxaq. 5-də deyir ki, hansı sözə verilən xüsusiyyətlə, hansı sözlə bağlı xüsusiyyət verilməyib. Tələffüz zamanı fərqliliyi olur. Tələffüz zamanı fərqli olan biz sərrastcasına yazırıq. Sərrastcasına deyirik, tını demirik. Səbəb? Səbəb odur ki, s, t, c samitlərinin yazışı tələffüzdə çətinlik yaradır. Ona görə biz deyəndə səs düşümü prosesi baş verdi orada. Deməli, birinci nümunə B-yə uyğun gəldi. Tələffüz zamanı səs düşümü baş verir. Daha doğrusu, tələffüz zamanı səs düşümü baş verən sərrastcasına oldu. Tələffüz zamanı fərqliliyi olan kitabça yazırıq, kitabça deyirik, p ilə deyirik. Səbəb? Yadınızda gəlirmi? Biz demişdik ki, sözün sonunda b, d, c, c samitləri varsa, ondan sonra samitlə başlanan şəkilçi gələrsə və yaxud da söz gələrsə, biz o b-nı p kimi deyəcək və yaxud da c-nı ç kimi deyəcək. İndi kitab sözün sonu b ilə gəlib, samitlə başlanan şəkilçi artırmışam, ç şəkilsin. Mən deyəndə necə deyəcəm? Kitabça deyəcəm, p ilə deyəcəm. Səbəb? Çünki samitlə başlanan şəkilçi artırılıbdır. Deməli, tələffüz zamanı fərqliliyi oldu. A bəndinə, tələffüz zamanı səs düşümü oldu sərrastcasına sözünə, səs uzanması müşahidə olunur xəzinə sözündə, vurğu ilk hecəyə düşür kafedra sözündə. Deməli, təsadüfən sözündə vurğu ikinci hecəyə düşür və dəyişiklik olmurdu qeyd edilən xüsusiyyətlərdən. Ona görə doğru cavabımız 5-də C variantı olacaqdır. 6-cı testdə baxaq. 6-cı testdə deyir ki, sözlərdən biri ancaq qramatik şəkilçilər var. Çağırışçılar sözünə çağırmaqdan çağırış, çağırış cisminə çağırış cismi yaranıb. Burada ki, leksik şəkilçi var, ona görə anı çıxdıq. Çoxdandır sözündə çox sayına, çoxdan zərfi yaranıb. Burada da leksik şəkilçi var, leksik şəkilçi. Yerlilərimiz sözünə yer isimdən yerli sözü yaranıbdır. Burada leksik şəkilçi var, bunu da çıxdıq. İstəklərimiz sözünə istəmək feilindən istək ismi yarandı, bunu da çıxdıq. Doğru cavab yerdə 6-da C variantı qaldı. Qarışmışdıq sözündə qarışmaqdan qarışmış, qarışmışdı, d plus q. Yəni 2 dənə qramatik d plus q-dır. Dıq deyə şəkilçidən bir tövb götürmüyük. Dıq deyə, dım deyə, dım deyə bir şəkilçi yoxdur. D plus n var, d plus q var, d plus m var və s.
7-ci sistem rəkkəb sözləri göstərin. İnsanpərvər. Hə, bu müdavimlərin çoxlarının çalışdığı testdir. Əzizlərim, yadınızda qalsın. Pərvər, pərəst deyə şəkilçi var. Söz yoxdur. İnsanpərvər, millətpərəst, şöhrətpərəst deyirəmsə, o mürəkkəb söz deyil, şəkilçidir. Yadınızda qalsın. Deməli, insanpərvər sözü düzəltmə sözdür. Qaranlıq sözü, qaran sözü yoxdur. O sadə sözdür. Yadınızda qalsın. Şəhərdə olmaq mürəkkəbdir. Antihumanist düzəltmədir. Açıq sarı isə mürəkkəb sözdür. Doğru cavabımız 7-də mürəkkəb sözü soruşurdu. Deməli, Y variantı olacaq. Biri digərlərlə eyni köklü deyil, deyir. Evli, evdar, evdəyik, evsizlik, evlənmək. Deməli, əzizlərim, eyni köklü söz üçün hansı xüsusiyyət demişdik? Demişdik ki, söz mütləq və mütləq şəkildə eyni kökdən olmalı, yəni homonim söz eyni köklülük yaratmır. Və ikinci punktumuz oydu ki, demişdik ki, söz leksik şəkildə, minimum bir leksik şəkildə olmalı eyni köklü sözün tərkibində. Gəlin, indi baxaq. Evli, evdar, evdəyik, evsiz, evlənmək sözünün hamısının kökü ev isimidir. Amma ev isimindən eyni köklü olmağı birinci qaydamızı ödədi. Görək düzətmədi mi hamısı? Ev isimindən evli yaranar, düzdür. Ev isimindən evdar sifəti yaranar, bu da düzdür. Ev isimindən evsizli isim yaranar, bu da doğrudur. Amma evdən evlənmək yaranar, bu da doğrudur. Amma evdəyik də, bu sadə sözdür axı. Dayelik hal, ikisi şəxs olunurdu. Ya da bitişdiricidir. Deməli, doğru cavabımız C variantı olacaq. Eyni sözü müxtəlif formasıdır. Gəlin 9-cu testə baxaq. Verilən fikirlərdən hansı doğrudur, deyir. Aha, leksik yolla söz yaradıcılığında sözə leksik şəkilçi qoşulmağı lazımdır. Xeyr, leksik şəkilçi yolla yaranmasında yox, biz morfoloji yolla söz yaradanda şəkilçini qoşmağımız zəruridir. Məsələn, biz deyirik ki, sözlər 3 yolla yaranda, leksik yol, morfoloji və sintaktik. Morfoloji yol sözə şəkilçi artırmaq yoluydu, sintaktik yol sözə söz artırmaq yoluydu. Məsələn, deyirəm ki, dəniz kənarı. Və yaxud da bu sintaktik yola aiddir. Amma məsələn deyirəm ki, məktəbli deyirəmsə, şəhərli deyirəmsə, bu morfoloji yoldur. Leksik yol isə, məsələn, mən dəniz sözünü izah edirəm. Dəniz nədir? Okeanla əlaqəsi olan böyük su hövzəsi. Bu onun leksik yolla izahıdır. Doğru cavab, deməli, A variantı olmaz. Deməli, leksik yolla yarananda şəkilçi artırmağı hökm deyil. Sözün başlanğıcı forması kökdə eyni ola bilməz. Niyə? Ola bilər. Məsələn, məktəblər deyirəm, məktəbdən deyirəmsə, kökü də məktəbdə, başlanğıcı forması da məktəbdə. Eyni köklü sözlər formasına dəyişə bilər. Bəli, elə doğru cavab C variantı olacaq. Əkinçi sözü feildən düzəlmiş. İsimdir xeyr. Əkinçi feildən düzəlməyib. Kökü feildir. Amma əkinçilik sözü əkmək feildən əkinçi ismi yaranıb. Əkim isimindən əkinçi ismi yaranıb. Əkinçilik ismi əkinçi isimindən yaranıb. Deməli, isimdən yaranmış isim olacaqdı. Bir adi mürəkkəb sözünün tərəfindən bir axtı işlənə bilməyən sözdür. Yox, doğru cavab dediyimiz kimi C variantı oldu. Ona baxaq, cənnət anaların ayaqları altındadır. Bu bir dəfə qəbulda da düşmüşdü bu sual, yadınızda saxlayın. Fərqləndirilmiş sözləri soruşur. Cənnət, analar və ayaqlar sözlərdir. Bax, əzizlərim, cənnət adlı haldadır. Anaların yəlik haldadır. Anaların ayaqlarını görən kimi avtomatik bütün müdavimlər ayaqlarını da mənsubiyyət götürür və mənsubiyyət adlı halda düşünür. Xeyr, düz düşünürsünüz düşünməyini. Amma anaların ayaqları altında deyirsə, anaların ayaqlarının altı. Ayaqları qeyri-müəyyən yəlik haldadır. Çünki ora bir şəkilçi də artırmışıq. Düz artırmamışıq, amma qeyri-müəyyən yəlik haldadır. Yəni, anaların ayaqlarının altından söhbət gedir. Ayaqlarının olmalıydı. Ayaqları, çünki altı sözündəki ı mənsubiyyətdir. Mənsubiyyət isə biz də bilirik ki, özdə qabaqçı söz yəlik haldaydı. Ayaqları deməli qeyri-müəyyən yəlik haldaymış. Ona görə doğru cavab cənnət adlı hal, anaların yəlik hal, ayaqları o da qeyri-müəyyən yəlik hal olacaq. 11-ci testə baxaq. Deyir ki, hansı isimlərdən kökü feil olsa da feildən düzəlməyib. Axtarışda sözünü axtarmaq feildən axtarış ismi yaranıb, kökü də feil oldu, feildən düzəlmiş oldu. Hə, burada diqqət edəcəyiniz məqam nədir əzizlərim? Əgər kökü feil feildən düzəlməyib deyirsə, siz hökmən orada ki, leksik şəkilçili söz olmalıdır ki, kökü feil olsun, amma başqa nitq hissəsindən yaransın. Bax, bu xüsusiyyətə nəzər salın. Axtarışda sözü axtarmaq feilin axtarış ismi yaranıbdır. Bu bir şəkilçi işlənibdir. Axtarmaq kökü də feildir, yarandığı nitq hissəsi də feildən yaranıb axtarış ismi. Ona görə biri çıxdıq. İkiyə baxaq, küskünlük sözünü. Küsmək feilinə küskün sifət yaranıb, küskün sifətinə küskünlük ismi yaranıb. Deməli, iki olar. Sürücülük sözünə sürməkdən sürücü ismi yaranır, sürücü isimdən sürücülük ismi yaranır. Bu da kökü feildir, sürmək feildir, amma sürücü isimindən yarandı sürücülük ismi. Ona görə 3 dolar, 2, 3, 4-ə baxaq. Soyuducu sözünə soyumaqdan soyutmaq yaranır, soyutmaqdan soyuducu yaranır. Feildən düzəlmiş feil oldu, 4-ü çıxdıq. 5-ə baxaq. 5-də düzməkdən düzgün, düzgün sifətindən isə düzgünlü ismi yaranıb. Bəli, düzgünlü ismi düzgün sifətindən yaranıb. Kökü də feil idi. Doğru cavab 2, 3, 5 olacaq. 12-yə baxaq, hansı deyir, hansı eyni anda həm çox, ən çox, həm də ən az bildirən sözdür. Bu, deməli, təxmini miqdar saylarına götürə bilərik. Necə? Məsələn, az uşaq deyirəm, burada ən azı bildirdi. Və yaxud da deyirəm, millərlə tələbə çox bildirdi. Görürsünüzmü? Təxmini miqdar sayları və yaxud da deyirəm ki, 1-2 dəftər
bir iki dəftər ən azı bildirdi. Bir də var deyirəm ki, məsələn, və yaxud da deyirəm 50-60 və yaxud da və s. Millərlə, yüzlərlə və s. Bir sıra, bir çox və s. Birinə deyir, birində nümerativ söz işləmə məqamı səhvdir. Hə, burada müəllimələr bütün müdavimlərin yazdığı cavab demək olar 90% A variantıdır. Düşünürlər ki, 5 dənə qonşular yox, 5 nəfər qonşular olar da. Bu nöqteyi nəzərdən düşünürlər, amma sualı tam axıra qədər oxumadan belə düşünürlər. Bax, əzizlərim, 5 dənə qonşular götürsün, 5 dənə də biz. Yəni, burada 5 dənə qonşulardan nəfər mənasını işləmir. Nəsə, 5 dənəni qonşular götürsün, 5 dənə də biz deyə bilərik də. Əgər desəydim, 5 nəfər qonşu gəlmişdi, desəydim, 5 dənə qonşu gəldi desəydim, o yanlış olardı. Çünki qonşu, insan anlayışı bildirən söz dənəni yox, nəfərlə işlənməlidir. Amma götürülən əşyadan söhbət gedir burada. Ona görə onu dənəyinə deyə bilərik. Burada A variantı doğrudur. Amma C variantına fikir versəniz onun üstə. Ödənişi etdikdən sonra 2 dənə kostyum aldı. 2 dənə kostyum ola bilməz. 2 dəst kostyum ola bilər. 2 cüt ola bilər və s. Ona görə C variantı yanlışdır. Amma əksər müdavim A variantını götürür nədənsə. Sadə vəzifəyə nə edin? Hə, heç kəs mürəkkəbdir. Hərə düzətmədir. Axırıncı, əzizlərim, ümumiyyətlə sıra əvvəlinci, axırıncı, sonuncu. Bu əvvəl, axır filan zərflərini ıncı şəkildə artırmaqla sıra məzmunu yaranan saylar olur. Biri düzətmədir, amma eyni sözü sadədir. Doğru cavab Y variantı olacaq. Y variantı olacaq. 15-ci testə baxaq. Fiil şərt şəklində hansı cümlədə? Hansı cümlədə? Fiil şərt şəklindədir. Aha, 15-ci testə baxaq. Şərt şəklində olan. Deyir ki, o bunlara baxırsa, zaman şəklindən sonra gələn sa isənin ixtisarıdır. Ona görə variantdan çıxdıq. Uşaqlar buraları görüb ağladı. Biraz qəribsədi. Hə, qəribsəmək, susamaq, gülümsəmək və s. Burada qəribdən qəribsə yaranır. Su isimindən susamaq yaranır. Yəni, orada sa leksik şəkildir. Ona görə beyni çıxdıq. Əgər sən deyir, gələcəksənsə, bu əgəri görüb bütün müdavimlər C variantına qaçır, amma C variantı olmaz. Gələcəksən sözündə acaq qəti gələcək zamandan sonra artırılıb və şəxs sonluğundan sonra gəlibsə, deməli, o isənin ixtisarıdır. Üzülmə, nə yazılıbsa, o da olacaq. Yazılıb, zaman şəkildən sonra gəlib yazılıbsa da bunu götürə bilməliyik. Y variantına fikir versəniz, o konfetlərə tamahsınsa, ver yesin. Tamahsınmaq feilinə tamahsınsa, əgər tamahsınsa, ver yesin. Burada şərt şəkilini şəkildisə işlənibdir. Doğru cavab. 15-də Y variantı olacaq. 16-ya baxaq. Bütün kitablar qutuya yığılmışdı. Qutuda təhvil verilmişdi. Cümləsində feilin hansı zamanda olduğu və səbəbi seçin. Hansı zamanda olduğu təbii ki, C variantı olacaq. Nəqli keçmiş zamandadır. Verilmişdi. Nəqli keçmiş zamanda mış şəkilsin işlənibdir. 4 cür yazılan mış şəkilsin işlənib. 17-də deyir ki, hansı cümlədə birdən sözü həm say, həm zərf kimi düşünə bilərim? Uşaqlar birdən ikisindir. Birdən sözü mən qəfildən kimi düşünürəm. İkidən ikisindir deyə bilmərəm, ama say kimi işlədə bilmərəm. A bəndin çıxdıq ona görə. B variantını saxlayaq digər variantlar deyə. 2 birdən çoxdur. Bu 2 birdən çoxdur deyirəmsə burada nədən birdən? Burada say çıxışqal şəkilsin işlənib. Ona görə bunda olmaz. Bu yalnız say kimi işləndi. Zərf kimi işlənmədi. Birdən bizi unudarsan, ha burada birdən. Birdən zərf kimi işlənib, gecə birdən sonra burada da say plus çıxışlı xal şəkildə işlənib, birdən sonra burada say mənasında işlənir. Təbii ki, B variantı olar o birdən 100-ə qədər saymağa başladı. Mən onu o birdən 100-ə saymağa başladı da birdən, yəni qəfildən mənasında düşünə bilərəm də birdən, yəni qəfildən 100-ə saymağa başladı deyə bilərəm. Birdən mən onu birdən 100-ə qədər, yəni bir sayından 100 sayına qədər saymağa bu formada da düşünə bilərəm. Ona görə doğru cavab 17-də B variantı olacaq. 18-ə baxaq, hansı cümlədə düzətmə zərf işlənməmişdir, deyir. A bəndində yanaşı düzətmə zərfdir, B bəndində gündə, yadınıza gəlir, biz deyirdik gündə, ayda, ildə, nə bilim, payızda, sentyabrda və s. bu tipli sözlər zərf kimi işlənir. Təbii ki, isim kimi də işlənir bilir, sualı ilə müəyyənləşdirəcəyik. Gündə bizə gəlirdi deyəndə nə vaxt, nə zaman? Burada zaman mənası bildirir, zərf işlənibdir. İmtihanları müvəffəqiyyətlə verdi, burada işlənibdir. Döyüş bölgəsinə gecikmədən çatmalıdır. Ümumiyyətlə, mərmələr madandır, araqdır, ıbdır, arkəndir. Bax, bunlar zərfin sualını tələb edir, fiili bağlama şəkilçilərdir. Çox vaxt müdavimlər qarışdırır. Madan deyə zərf ucadan şəkilçi yoxdur. O ucadan danışmağa başladı da ucadan necə nə tərzdə ucadan deyə bilərəm. Doğru cavab 18-də D variantı olacaq, çünki orada döyüş bölgəsinə gecikmədən də madan fiili bağlama şəkilçidir, zərf ucadan şəkilçi deyil. Biri ismi xəbərli müəyyən şəxsi sadə cümlədir. Həm sadə cümlə olsun, həm müəyyən şəxs olsun, həm ismi xəbərli olsun. Ona görə
ismi xəbərli olana baxmalıyıq. Doğru cavab həm də müəyyən şəxs olana baxmalıyıq. D variantı olar onun arzusu işə qəbul olmaqdır. Nədir işə qəbul olmaqdır? Nə onun arzusu? Ümumiyyətlə məsdər bilir ki, ismi xəbər olur. Bunu dəfələrlə demişik. Məsdər feili sifət, feili xəbər olmur. İsmi xəbər olur. Bunu unutmayın. 20-ci testi, sonuncu testində izahını verək. Məqsəd və intonasiyaya görə nöqtələrin yerinə hansı cümlə növünə aid nümunə yazılmalıdır? Onlar bugün bura gəlməlidir. Gəlməlidir deyirəmsə, çox vaxt müdavimlər bunu əmr cümləsi kimi götürür. Əmr deyil, çünki malı var, vacib şəkilçisi var. Deməli, bu nəqli cümlədir. Əmr cümləsi olmağı üçün şəxs sonluğu olmalı təkcə. Ona görə bunu çıxdıq birinci nəqli cümlədir. Bir də deyir ora getməyək. Bir də ora getməyək deyirəmsə, burada nida cümləsidir. Biz onu siz mi tanıyırdınız? Burada mı sual ədatının iştirakında yaranmış sual cümləsidir. Deməli, nə yazacaq bura? Bura A yazacaq. Çünki əmr cümləsi yoxdur. Biz əmr cümləsi ilə bir nümunə yazmalıyıq. Bugünkü sınağımız, qəbul tipli sınağımızın izahı bu qədər.